Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda və Abşeron yarımadasında iyulun 10-u səhərdən 11-ə axşamadək şimal-qərb küləyinin 15-20 metr saniyəyə, 10-unda bəzi yerlərdə ara bir 23-25 metr saniyəyə dək güclənəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin yaydığı xəbərdarlıqda bildirilir. Azərbaycanın rayonlarında iyulun 8-də günün ikinci yarısından 10-u axşama dək bəzi şimal və qərb rayonlarında fasilələrlə yağış yağacağı, şimşək çağacağı gözlənilir. Əsasən Gəncə, Qazax, Daşkəsən, Gədəbəy, Balakən, Şəki bölgələrinin bəzi yerlərində yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimal var. Şərq küləyinin iyulun 7-si gündüzdən 11-ə dək bəzi yerlərdə ara bir 15-20 metr saniyəyə dək, ayrı-ayrı yerlərdə isə ara bir 23-25 metr saniyəyə dək güclənəcəyi gözlənir. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.